kanalımıza müraciət edən Əsəvan Məmmədov bildirir ki, 1988-ci ildən Qərbi Azərbaycandan qaçqın olaraq gəlib, 2000-ci ildən etibarən Sumqayıt Dövlət Universitetinin 1 saylı tələbə yataxanasına məskunlaşıb. Deyir ki, 2019-cu ildə məcburi köçkünlər üçün evlər tikilib yerləşdirildikdə müsahibimiz və ailəsi yerli sakin sayıldıqları əsas gətirilərək Sumqayıt şəhər icra hakimətinə həvalə edilib. Onlar Sumqayıt şəhəri Asan Xidmət binasının arxasında yerləşən 81 saylı yataxanağa köçürülüb. Vətəndaş bildirir ki, sözü gedən yataxana qəzalı vəziyyətdədir və bu problemlə bağlı üçördü ki, icra hakimiyyəti başdolunmaqla adiata qurumlara olan müraciətləri də nəticəsiz olaraq qalıb. Təfərrüatlar video reportajda. Qərbi Azərbaycandan Sumqayıt şəhəri bir sayı tələbə yataxhanada, Sumqayıt Dövlət Universitetinin bir sayı tələbə yataxhanasında məskunlaşmışdım qaçqın kimi 2000-ci ildən. 2019-cu ildə prezidentin qərarı ilə, əmri ilə orada bizimlə bir yerdə yaşayan məcburi köçkünlərə evlər tikdilər, yeni evlər, yeni mənzilər verdilər biz qaçğın komu işçiləri həvarətlə Sumqayıtın icra hakiminə. Dedilər ki, siz yerli sayılırsınız. Sizin probleminizə yalnız icra hakimi baxır. Sumqayıtın icra hakimi. Biz müraciət edəciz Sumqayıtın icra hakimi Zakir Fərzova. Nə vaxt müraciət etdiniz? 2019-cu ildə. Oranın birinci müavin Səmədov Teymur dedi ki, Sumqayıtın icra hakiminin yanında ev yoxdur. Kötüldülər bir deməli bizi Sumqayıt şəhərinin Asan xidmətin arxasında olan 85 sarı yataxxanaya. Burada ki, 3-cü ildə artıq köçürdüldü bizi, köçürdülblər. Bura bərbad halındadır. Oranın köhnəküyük taxtalarını gətdirib bura remont elədilər, nə ilə yaranından belə. Bina qəzalıdır. İcra hakimi, Sumqayıtın icra hakimi bizim problemimizi həll edə bilmir. Əgər Sumqayıtın icra hakimi biz vətəndaşları qəzalı yataxana köçürdürsə, bizim problemimizi həll edə bilmirsə, Sumqayıtın icra hakimini nəyimizə lazımdır? Nəyin edir belə icra hakimləri? Əgər problemlər həll edə bilmirlərsə. Prezident deyib ki, həll olunmayan problem yoxdur. Gedin bax, vətəndaşlara qulluq edən icra hakimi Zakir Fərəcov o bir stol bişirdi qalanda 8 ay bizi və balalarımızı suya şirə həsrət qoydu. Uşağımın əli ağa yara tökdü antisanitar uzbatından. Burda mən müraciət edirəm prezidentə, ölkə başçısına. Ölkə başçısına xahiş edirəm, belə icra hakimlərindən bizi xilas eləyəsiniz. Bunlar bizə xidmət eləmirlər. Bizi təhlükəyə atıblar, bizi və bağlarımızı. O yandan ermənilər, bu yandan da bunlar. Bizə kömək eləyin, xahiş edirəm. Biz bu qalmışıq, bu qəzalı yataxxanada naailəc və dəttə qalmışıq. Hara gedək? Heç imkanımız yoxdur, gedək ev alaq. Daha hara müraciət eləyim? Bizi bura köçürəndə Sumqayıtın icra hakiminin bacı oğlu var. Hüseyn Həsenov. Jeklərin böyüyüdür. O məni çağırdı, həm də icra hakimini birinci müavini Səmədov Teymur. Dedi Elsevər, çox videoya yayırsan, çox şikayət eləyirsən. Şikayətləriniz adına videolarınız adına sil. Gəl sənə köçürdək bura, gəl köç bura bu Qəzalıyataxxanaya. 5-6 ay burada onsuzsa ev veriləcək sizə, ya kompüter veriləcək. Ə, sənə bura köçməyə köç bura sənin pasportu yətn alacaq burada sənə 5000 6000 pul verəcək gedib uşağının əlini ağız sağaltdırsan evini necə ağlarsan produktalarsan bura köçərəndən sonra getdim Hüseyn müəllimin yanına rejlərin böyüyüdür Zakir Fərəcovun bacısı oğludur rejlərin böyüyüdür Sumqayıt şəhərində hə getdim onun yanına dedi ki pulumuz yoxdur heç nəyimiz yoxdur sizə verəcək Allahladılar bizi Allahladılar indi Prezident ölkədə xalqa xidmət eləyin, bunlar bizi əzirlər. Zakir Fərəcov heç öz balalarını bu qəzalı yataxxanaya və yox köçürdürdər? Zakir Fərəcov bir dəfə də olsun bu yataxhanın həndəvarına da gəlməyibdi. Zakir Fərəcov kasıb icra hakimidir. Zakir Fərəcovun nələri yoxdur? Nələri yoxdur? Bu suqaytdan hər yerinə qohumlarını, əqrəblərini vəzifəli yaxşı yerlərə yerləşdirib. Kasıb icra hakimi deyil, sadəcə olaraq rəhəmliyi, mərhəməti yoxdur prezidenti saymır. Allahs heç kimi saymır. Heç kiməndən qorxmur. Açıq-aşkar qorxsa, prezidentin vətəndaş məmnuniyyətindən irəli gələn siyasətə dəstək verər və bizi bu qəzarlı yataxana, özünə və balasına rəva bilmədi, bu qəzarlı yataxana köçürtməz. Bir də nə bizə biz vətəndaşlara, biz kaşiblər xidmət eləməkdən başqa nə istəyə bilə bilirlər bunlar? Əsaslarım var. Ən qədər prezidentə məktublar yazmışam. Prezidentə Məktublarımız çatmır. Prezident aparatında oturan yekəqarın qalçuqlular bığı burmalılar. Yazdığımız məktublarımızı prezidentimizə çatdırmayıblar. Prezident deyir ki, siqnal ötürün. Siqnal ötürür. Yazın, pozun. Yazırıq, pozuq. Nə xeyri var? Nə xeyri var? Prezidentlə bizim aramızda biz kəsiblər, biz xalqın adına sin səddi çəkiblər. Sizcə ora keçmək olmaz prezidentə? Dostub tapa bilmirik. Burada çoxunun ev eşiği var. Onun üçün çox səsin çıxartmır. Sizmə bir dəfə məndə yetim qalmışam belə Bərmət əlində. Balada Süngəydə 4-dən deputatı var. Tahir Mirçili də bizim deputatdır. Güya deputatdır. Gəl, gö, gör millət və. Tahir Mirçiliyə mən şifahi məlumat vermişəm. Tahir Mirçili bir dəfə də olsun, bəli, buraların şeyidir də, bu nədir, buraların deputatıdır. Ona səs vermişəm. Bir dəfə də olsun Tahir Mirçili gəlib bizdən maraqlanmır. Deputat. Sən nəyə qulluq edirsən? Qulluq edirsən? Deputat. Səni niyə qoyublar ora? Kim səni təyin elib o? Kim səni qabağa veribdi? Bizə xidmət etmək üçün yox, orada Milli Məclisdə danışmaq üçün Bu deputatlardan da xeyir yoxdur, ya deputatlardan da xeyir yoxdur. Məsələ ilə bağlı Sumqayıt İcra Hakimiyyətinin mətbuat katibi Evaz Qocayevlə əlaqə saxladı. O söz növbəsində sözü gedən yataxananın Sumqayıt İcra Hakimiyyətinin balansında olmadığını bildirdi. Yanan yataxana Sumqayıt İcra Hakimiyyətinin balansında deyil. Araşdırıb sizə məlumat verərəm.